Kanalımıza müraciət edən şikayətçi bildirir ki, Lerik rayonu Tikaban kənd sakini Dədəcanova Nazirə Kərim qızının evi qəzalı vəziyyətdədir. Dəfələrlə Fövqəladə Hallar Nazirliyinə teleqramlar, məktublar göndərdiklərini bildirən sakinlər heç bir nəticə olmadığını iddia edir. Şikayətçi qeyd edir ki, bu evdə 9 nəfər yaşayır ki, bunların da 6 az yaşlı uşaqdır. Bura Lerik rayonu Tikaban kəndidir. Evimiz qəzalı vəziyyətdədir. Bura Dədəcanova Nazirə Kərim qızının evidir. Dəfələrlə Fövqəladə Hallar Nazirliyinə, rayon icra başçısına, Mehriban xanıma dəfələrlə teleqramalar, məktublar göndərmişik. Ancaq nəticəsi yoxdur. Bu ev belə 2-3 dəfə qəzalı vəziyyətdə zəlzələ nəticəsində gəlmişdi. Neçə dəfə daim yer qalmayıb müraciət eləmişik, heç bir əhəmiyyət verən yoxdur. Elə Bakıdan keçən il komissiya avqustun 8-də gəldi, baxış keçirdiblər. Ancaq heç bir deyirlər plana düşüb, ancaq bugün sabah hala gözləyirik, heç bir məlumat yoxdur. Bu da evin vəziyyəti, xama baxa bilər, görürsünüz bu evin vəziyyətinə baxır. Hamısı divarlar uçub, indi qabaqdan da qış gəlir. Qabaqdan qış gəlir, indi bir metrə qar buralarda yağır. Qar yağan kimi bu ev uçub gedəcək. Az yaşlı uşaqlar var burada, 6 dənə az yaşlı uşaq. 5-i də məktəblidir onlardan, məktəblidir. Bilən bunun axırı nə olacaq? İndi hal-hazırda Lerik rayonu Tikaban kəndində yağış yağır. Yağmaq nəticəsində yağış. Məsələ ilə bağlı kanun olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.